50 yaşından yuxarı qadınlara hər bir və ya 2 ildən bir döş xərçənginin olub-olmadığını yoxlamaq üçün mamoqrama testindən keçmək məsləhət görülür. Döş xərçəngi qadınlarda xərçənglə əlaqəli ölüm hallarının ikinci ən əsas səbəbidir. Milli Xərçəng İnstitutunun apardığı yeni araşdırmada 3D versiyalı mamoqramlar ənənəvi mamoqramlarla müqayisə olunacaq ki, onların şişləri erkən aşkar etmək bacarıqlarının daha yaxşı olub-olmadığı yoxlansın. Qida və Dərman Organizasiyası bu yeni texnologiyanı təsdiqləyib, amma 3D-nin həqiqətən də daha yararlı olub-olmaması ilə bağlı araşdırma hələ ki aparılmayıb. İndi isə artıq bununla bağlı araşdırma başladılıb. Tove Königsberg 5 il davam edəcək araşdırmada iştirak edən 100 klinikadan biri olan New Yorkda yerləşən Montefiore Einstein Xərçəng Müalicə Mərkəzində layihə rəhbəridir. Təqqaçılar araşdırmaya 165 min qadını cəlb etmək istəyir. Onlardan biri Sabidri Cerpesoddur. Həkim onun döşündə xoşxasəli şiş tapandan sonra o illik mamoqramlara daha ciddi yanaşır və bu araşdırmanın çox mühüm olduğunu düşünür. Bu dərhal mənim diqqətimi cəlb etdi, çünki hər kəs bundan faydalanır. Həmçinin bu, gələcək üçün də çox vacibdir. Ənənəvi mamoqram testi zamanı döşün yuxarıdan aşağı və sağdan sola rentgeni çəkilir. 3D mamoqramında isə kamera bizə döşü müxtəlif bucaqlardan çəkmə imkan yaradır. Amerika Xərçəng Cəmiyyətindən Otis Brauli deyir ki, həkimlər artıq 3D mamoqram testinin müsbət və mənfi cəhətlərini bilir. Bu, bizə 2D testin aşkar edə bilmədiyi xəstəlikləri müəyyən etməyə yardım edə bilir. Mənfi tərəfi odur ki, bu test daha bahalıdır, daha yüksək səviyyədə radiasiya var və bəzən səhvən xəstəliyin olduğunu göstərə bilər. Hər bir rentgenin biopsiyanın və xəstəliyin nəticələrini toplayandan sonra təqqaçılar qadınların mamoqram testindən necə və nə zaman keçməli olduqları barədə daha dəqiq məlumat verə biləcəklər.